2020-ci ildən fərqli olaraq 2021-ci ildə düşünürdüm ki, daha yaxşı olacaq. Çünki 20-ci ildə müəllimimi itirdim, pandemiya dövründə yaşadıq və psixoloji çətin anlar yaşırdıq hamımız. Mən də yaxşı keçirmədim, çünki hər gün işdə, çəkilişdə, dərsdə olan bir insan üçün birdən-birə qapanmaq çox çətin gəldi və düşündüm ki, 21-ci ildə bəlkə belə olmayacaq və hər il ənənəvi olaraq status paylaşıram Facebookda növbəti ildən gözləntilərim. Hər şeydən əvvəl can sağlığı qeyd etmişdim, yaradıcılıq uğurlarımın artmağını qeyd eləmişdim, ailəmin, sevdiklərimin yanımda olmağını qeyd eləmişdim və şəxsi həyatımda nəhayət ki, hamının gözlədiyi xoş dəyişikliklərin olmağı arzusunu qeyd eləmişdim. Amma yəni heç də mən dediyim və istədiyim kimi getmədi hər şey. Düzdür, il artıq yaz fəslindən başlayaraq yaradıcılıqda inkişaf olmağına baxmayaraq, yəni yay boyu hər şey yaxşı keçdi, amma çox təəssüf ki, yayda anamın qəfildən xərçəng xəstəliyinə tutulduğunu öyrəndik və həmin andan mənim o ağır günlərim davam elədi. Çünki ondan əvvəlki ildə, 2020-ci ilin yayında da elə atamın xərçəng xəstəliyinə tutulduğunu biz öyrənmişdik. Nəticədə, yəni səhər günorta konsert, məşq, çəkiliş. Amma ondan paralel həkimlərə getmək, analizlər vermək, əməliyyat keçirtmək anamla. Yəni, bütün prosedurlar oldu və payızda təəssüf ki, əməliyyatdan 3 ay yarım keçəndən sonra biz anamı itirdik və yəni, istədiyimiz kimi olmadı. 2021-ci il mənim həyatımda ən ağır itki ili olaraq yadda qaldı 2020-ci ildən sonra, müəllimimi itirəndən sonra və yaradıcılıq uğurları da payızda da olmalıydı, onlar da yarımçıq qaldı. Can sağlığı istəmişdim, yəni yaxınlarımın yanımda olmağını istəmişdim, amma Allah ən doğmamızı bizim yanımızdan ayırdı, necə deyərlər. Təbii ki, hər şey onun əlindədir. Biz heç nə edə bilmərik. Bir gün gələn, bir gün də getməlidir. Ağır keçirirəm hal-hazırda. Yəni, bu ili 2021-in ikinci ildən də gözləyəcəm. Heç onu artıq heç bir şey planlamaq istəmirəm. Başa düşürsən ki, plan qurmaqla həyat getmir. Ən əsası ancaq can sağlığı və sevdiklərinin yanında olmağını arzuluyursan. O da ki, qismət. Ya olar, ya olmaz. Yeni ildə hər kəsə ancaq can sağlığı arzulayıram. Xəstəliklər artır, depressiv hallar artır. İnşallah ki, bunlar olmasın. Hamıya uğurlar arzulayıram.